Salam əziz dostlar, hər vaxtınız xeyir olsun, hər birinizi salamlayıram öz mətbəximdən və indi sizə ağ lobya yeməyi tarifi təqdim edirəm. Çox ləzzətli və çox dadlı bir yeməkdir. Yəni, quru fasulyə, bəyaz quru fasulyə tarifi, yeməyi tarifi. Bu bəyaz fasulyə 700 qramlı poşetlərdə satılır. Bilirsiniz, 700-800 qramlıq. Mən bir poşet götürmüşəm, onu bir gün əvvəl islatmışam. Siz də belə edin. Ən aşağısı 6 saat, 4 saat isladın bunu. Yemək pişirməmişdən qabaq və içinə bir yemək qaşığı duz tökün. Sonra burada yarım kilo dana əti var. Qıyma deyil, tikə ətdir. Dana əti var yarım kilo. Sonra bizə lazım olacaq sarı kök ədviyalardan, qara istiot, qara istiot, sonra kimyon, duz, sonra bizə lazım olacaq sıvı yağ, duru yağ. Mən çiçək yağı götürəcəm bu dəfə. Kərə yağı istifadə etməyəcəm. Ancaq kərə yağından da bişirmək olar. Çox ləzzətli olar. 2 soğan, böyük və orta boy və göyərtilərdən, yəni yeşilliklərdən, səbzə deyilir buna məncə, yeşilliklərdən bir cəfəri, yəni maydanoz və bir dənə, bir bağlama da şüyüd, yəni dəriotu götürmüşəm. Və bu ləzzətli yeməyi, bu dadlı yeməyi birlikdə hazırlayaq dostlar. Fasulyanı bir qazana tökürsünüz və qoyursunuz qaynamağa, bişməyə. Əti axar suda yaxşıca yurun. Əvvəlcədən su ilə doldurub qoyuruq qaynasın və əti bu formada bütöv doğramadan bu suyun içərisinə atırıq bişməyə. Su qoydum qaynamaya. O suya bir belə kiçik soğan tikəsi atıram. Yarım yemək qaşığı duz tökürəm və qarışdırıram. Sonra 4 dəfnə yarpağı, 4 dəfnə yarpağını ətin suyuna atıram. Və qapağını qoyuram, ət yaxşıca bişsin. Mən qoydum lobyanın suyuna da, yəni quru fasulyenin suyuna da bir belə bu böyüklükdə, yəni soğanın 3-də 1 hissəsi suya atıram və bir yemək qaşığının ucunda buna duz töküb qarışdırıram. Lobyamız bişdi, yəni quru fasulyəmiz bişdi. Artıq onun altını söndürürəm. Soğanı xırda-xırda doğrayıram. Soğanları doğradım hamısını. Qazanı qoymuşam və ısınmışdır, qızmışdır və bura duru yağ tökürəm və soğanları bura boşaldıram və qarışdırıram. Soğanları yaxşıca qızardıram. Ət də artıq qaynadı və bişdi. Əti sardırıq və qaba qoyuruq. Ət bişəndən sonra, ona görə doğrayırıq ki, bişəndən sonra öz formasını alır və sonra onu eyni ölçüdə, eyni formada doğramaq asan olur və öz formasını saxlayır. Bişməmişdən öncə doğrayanda, o zaman ət qaynarkən formasını dəyişir. Artıq qızarır və doğradığım bu ətləri, kub-kub ətləri bura tökürəm, soğan üzərinə tökürəm. Soğanla birlikdə ətləri də qızardıram. Sonra qaynatdığım bu fasulyeləri, yəni lobyaları bu yeməyə tökürəm. Soğanın üzərinə. Qaynatdığım fasulyeləri də qazandan çıxardıb ətlə soğanın üzərinə hissə-hissə tökürəm. Və ətlə soğanla birlikdə bu haşlanmış, bişmiş fasulyaları da qızardıram. Bu soğanı götürürsünüz. Fasulyanın içində atdığımız soğanı götürürsünüz.
Qızartdığım ət, soğan və fasulyenin üzərinə 2 yemək qaşığı tomat pasta, yəni domates salçası 2 yemək qaşığı tökürəm və qarışdırıram. Bir yemək qaşığı sarı kök, bir yemək qaşığı sarı kök də götürürəm. Sarı kökü də bura tökürəm. Kimyon da tökürəm. Çox azca qara istiot da tökürəm. Siz çox tökə bilərsiniz. Qara istiot da tökürəm. Bunların hamısını birlikdə qarışdırıram. Göyərtiləri də, yəni yeşillikləri də doğrayıram. Artıq bunlar gözəlcə qızardılar. Yaşılığı da doğramışam və indi maydanozla, cəfəri ilə şüyüdü, yəni dərotunu bura töküb qarışdırıram. Artıq ağ lobya, yəni quru fasulye yeməyi hazır oldu. Və indi duz tökmək vaxtı gəldi. Duz tökmək üçün əvvəlcə yeməyin tadına baxırsınız. Çünki biz lobiyaya da, fasulyəyə də, ətə də duz tökmüşdük. Onun üçün duzuna baxırsınız. Əgər duz lazımdırsa tökürsünüz, lazım deyilsə tökmürsünüz. Siz də tadına baxaraq duzu əlavə edin öz zövqünüzə görə. Fasulye yeməyi hazır oldu. Baxın, necə gözəl görünüşü də, özü də həm gözəl, həm ləzzətli, dadlı, çox ləzzətli bir yeməkdir. Baxın. Və bu gözəl, ləzzətli yeməkdən mən bura tökmək istəyirəm. Baxın, yeməyin gözəlliyinə. Yeməyin ləzzətinə, gözəlliyinə baxın. Çox ləzzətli yeməkdir. Mənim tarifimlə hazırlayın, dostlar. Görərsiniz ki, necə ləzzətli yeməkdir və çox dəyişik bir yeməkdir. Mənim o lobyaların içinə soğan tökməyim, duz tökməyim lobyanın tadını tamam dəyişir. Ətə soğan tökməyim. Dəfnə yarpağı tökməyim və s. bunlar tamam yeməyin tadını dəyişir. Mən belə görmüşəm. Onun üçün də öz bildiyim tarifləri sizə təqdim etmək istəyirəm, dostlar. Və bu gözəl, ləzzətli yeməkdən hazırlayıb mutlaka tadına baxın və görərsiniz ki, necə ləzzətlidir. Baxın, dostlar. Yeməyin ləzzəti, dadı, kokusu mühtəşəmdir. Maydanozun, dəri otunun ləzzətli tadı, kokusu. Və dostlar, əgər mənim bu ləzzətli, tadlı yeməyimi bəyəndinizsə, ağ lobya yeməyimi, yəni quru fasulye yeməyimi bəyəndinizsə, onu deyim ki, çox ləzzətli, çox dadlı və kokusu bütün mətbəxi bürümüşdür. Maydanozun, dəri otunun, soğan qızartısının və dəfnə yarpağının hamısının kokusu çox gözəl gəlir burdan. Və mənim bu yeməyimi bəyəndinizsə, kanalıma abunə olmayı, videoma bəyəni atmayı və zili basmayı unutmayın. Mənim kanalıma dəstək olun, sevdiyiniz, xoşladığınız tarifləri də sevdiyiniz insanlarla paylaşın. Siz bunu edərsinizsə, mən çox sevinərəm və sizə daha da gözəl-gözəl tariflər təqdim edərəm, dostlar. Və sizinlə sağollaşıram, sağlıqla qalın, Allaha əmanət olun, evinizdə hər zaman mutluluq və bol ruzu olsun. Mən də inşallah Allahın köməkliyi ilə yeni videolarımda sizinlə görüşənədək. Sağ olun, sağlıqla qalın dostlar.